Məlim, gəl biraz bağ haqqında danışaq. Buyur. Maşallah görürəm ki, bağda müxtəlif ağaclar var. Özdə çiçək açıblar, indi hamı ağ çiçək açıblar, bilmirəm bu nə ağacıdır. Bu almadır, almadır. Bu alma ağacıdır. Simirenkadır, bəli. Bu yerli almadır. Bu haranın sortudur? Bu simirenkadır, bu yaşlı almalar var. Yo, bilirəm, o quba sortudur, ya bu... Yo, burada Rusiyada... Simirenka, simir sortu, Rusiyanın sortudur, yani simirenka, göy almadır. Ha, göy almadır. Bu yerli sortu, hani böyle... Bunları özünüz əkmişsiniz, ya var idi bu? Hamısı özüm əkmişim. Sən 2-3 tanesini bax sıxdı deyə. Mesela alma, armutda yerli bulanan iki gözəl meyvəsi olur. Bir yaxşı gavalısı olur, bir de armudu gözəl. İnşallah nə vaxt bu meyvələr yetişir? İnşallah bunların, mesela yay armudu var, iyundadır, iyunun axırı. Bunlar isə avqusta, 20 sentyabr. Demek bu Donetski torpağında nə desən çıxır da? Bu Allahın torpağı, gözü bərkə torpağı. Bak fikir verir, sarımsağı da bak. İki dəfə belirləmişəm ki, yox eləyim, mümkün de öldü, mümkün. Bak. Her şey çıxır burada. Baba, nane, bu. Hələ iki dəfə bildirəm ki, mən bunları sən yenə bildirəm ki, çox... Bu nanədir bu? Hə, bunlar nanədir. Ha, gözəl ətri var. Yəni, Allahım yaratdıq hər şey gözəldir. Buranın torpağı çox bərəkətli torpaqdır. Bax, mən kolxoz sədri işləmişəm də 4 il. Bunların 1 hektarına 85 ton kartof götürürlər. 85 ton kartof. Mən kolxozda işləyirdim, 12 sentinə 1 hektardan buğda götürürdüm, hamı təlifirdi məni. Burada 65-dən aşağı götürülmür. 18 litr süd verən inək kəsirlər ki, inək süd vermir. Azərbaycan, mən kolxozda işləyirdim, 3 litr süd verirdi, 3 litr. Bəli, bəli, bəli. Yəni bizim gün baxla. O nə ilə əlaqədardır inəyin çox süd verməyi? Bəlkə torpaq da bir deyə yaşır, yeməli ki, inək nəsə yeməli ki, çıxartmalıdır üzrə də. Yazıq inək bizdən rayondan gedir 7 km uzağa, nə tapır yiyir ki o yazıq deyir? Elə yollarda, yediyin də yollarda rastqada yiyir. Mən diş həkimine getdim, saat yarımı dişimi çıxartdı, ikinci bir Azərbaycanlı gəlindi, qız dedi ki, stomatolog, sizin dişləriniz nə möhkəmdir, deyirəm, yumuşaq şey veriblər ki, hələ daş kimi şey yumuşuq da bizə. Siyazəndə böyümüsünüz, orada da olmuşsunuz. Bəli, bəli, bəli. Uşağınız haqqında nə deyə bilərsiniz? O vaxt ki, Siyazən haqqında nə deyə bilərsiniz? Səsin, yəni, kəsib rayonu, fəhli rayonu idi. Atam da traktorist idi, ekskavatorist, neft işçiydi. Anam da ki, meyvə tərəvə zəkirdi, onunla dolanırdı. Yəni, çətin, çətin. Oxuduğunuz universitetə girdiniz, Bakıda oxumusunuz? Bəli, Bakıda oxumuşam, inşaat mühəndislərin üstünü qutarmışam, meyvələrin fakültəsi. Sonra gəldim rayona, mühəndis işlədim, sonra icra hakimi işlədim, sonra kolxoz sədri işlədim. Ondan sonra daha yani mümkün olmadı. Mümkün olmadı yani ki, mənlik de öldü o. Bu Donetskaya gələndən sonra nə ilə məşğul oldu? Donetskada gəldim bura, düşdüm bura, dedim heç nə yox, sənəd yox, pul yox, heç bir şey yox da. Əvvəl başladım pendir düzəltməyə, sonra başladım kapşonlu balıq eləməyə. Sondakı çörək gördüm ki, yani çörək indi ən bərəkətli çörək. Hə, Allah'a qurbanım. Bərəkəti ki, zəhmət varsa insanı insan edən zəhmət, heyvanı insan edən əməkdir. İnsanı da heyvanlaşdıran da əməksizdir. Valla bak, en ağır konuşumdurlar, deyirlər ki, görsən bak, evde bak, en yaxşı ev mənimkidir. Konuşumdur ki, atqı da çox yozun atıb, buraya xal, sən tikirsən, biz tikmirik. Deyirəm, vasitə, gəl səhərəcən, deyəm, mənim yandı. Bak, mənim ki, al təhsilim var da, gəl, deyəm, bir keçin yandı, bak, dedik ki, oğlan, niyə bunu edin. Bak, bugün mən çağırırlar da, görsən də, üzü yerini danışıram, müharibəni tənqid edirlər, hökumət çağırır məni, deyir ki, səni biznesi bağlayaraq, deyirəm, gəl, bağla. O Karl Marx'ın güzel sözü var, proletariatın itirdiği zəncirlər. Yəni bağladım, mən müəllim adamam, deyib işləyəcəm bir yerdə. Onun üçün də zəhmətdir, bilsən Peyğəmbərin güzel sözü var, halal olmayan pul çıxmağa haram yer axtar. İstəyirsən ki, deyirlər ki, Peyğəmbərə uşağın tərbiyəsində nə vaxt məşğul olmaq lazımdır? Uşağın tərbiyəsi ana hamilə olanda yediyi çörəkdən asılıdır. Onun ki, haram yedirsin uşağı, uşaqdan yaxşı şey gözləmir. Deyəm müəllim, bir əlavə də edeyim, mən Facebookda sizin haqqınızda yazmışdım. Daha doğrusu bu şəhər cəmaatı dedilər ki, bəs Adil müəllim hər il bir neçə dəfə böyük tədbirlər eləyir, evində ehsan süfrələri açır, bütün şəhəri demək olar ki, indi müharibədə öbürdür, keçin səbə adam az edir biraz, yəni bütün şəhərin tanıdığı insanları dəvət eləyir, qonşularına kömək eləyir, bütün üzül məclislərindən bir manat almır, sizin o işlərinizdən danışdıq və sual yaranır ki, bu Adil müəllim, yəni bu pulu hardan gətirir də? Bu təndirin, bir dənə təndirdən bu qədər işi görmək olmaz axı. Onun səbəbi nədədir? Yəni? Gözəl söz var İmam Əlinin. Deyir ki, varlı insanda da öyle cibində olsun, varlı ki, qəlbi dolu olsun. Mən burada 27 rus tələbəm var idi. Gəldi KGB tutdu məni, yoxlaşıq bir polkovnik. Dedi ki, səni yoxlamışıq bütün magazinləri, sənin gəlirin 800 rubldir. Sən hardan bunu eləyirsən və cəmatdan pul almırsan, rus şahlarından pul almırsan, hamı da imkanlar şahı. Deyirəm ki, mən bir qoz tapmışam, qozu yiyə bilərəm, biraz kök doyaram da. Amma mən qozu əkirəm ki, böyük qozağız olsun, 400 kilo qoz yığım.
Yani bugün kim ne yaxşıq eləsə özü çevirir. Heç bir Allah ki bərəkət verir. Görsən, gəlsən kəndə toyuğu sayırsan, heyvanı sayırsan, elə sayma bərəkəti qaçar. Allah baba, səhərəcən 340 çörək bişirəcəm bax. 2 maşa yarım 3 maşa çörək bişirəcəm də. Paylaş o bərəkət var e. Bax mən oktyabrın 15-ini orucam. Bax bu gün də orucam. Bax yoldaşım da orucu mənim. Biz heç nə yemirik absolutno. Deyir ki, var dövlət istəyirsən peyğəmbər sözü, qənaət yetər. Mən o qaynat bax, suzundan yanıram, bir dənə su alıb içmirəm. Ölsəm də içmirəm. Niyə? Yığıram ki, 70 gündən sonra Qurban bayramıdır. Qurban bayramında burada 300 adam olacaq. Mən onların qabağına yemək çıxartmalıyam. Uşaq da ölsün, bax, 150 kilo yaxın ət alınmışdı. Bunun qabağına çıxmağa lazımdır ya bunu. Onun için de bak, o bərəkət ki verdi ki, Allah bərəkət verdi. Bak, gözüm gedirəm bu boyda adamımda, gedirəm qonşuların bağından yarpağı yığıram ki, yarpağı baxa deyil, sabah dolma fikirəcək yarpağda. Bütün məclislərin dolmasını özüm bir-bir yığıram, bir-bir. Çünki, bax da, yəni, bu olmasa mənim pulum haradandır. Onun için o ki, bərəkət yerdir ki var ha. Yəni, bircə bərəkətin mənbəyi var, o da qənaət. Qənaət, qənaət. Burada sizin iş yerinizdir. Bəli, iş yerimizdir. Bu tonik lavaş peşidir. Nazik lavaş. Bu da ki, kürə-kürəkdir. Xəmir burada. Qarşıdırı peşdəki bilirlər. Məli, maşallah biraz müasirdir. Yani biz çörək pişirmişik, təndir çörəyi olub. Yox, yəni, elə deyil, yəni yavaş-yavaş da o ləzir. Devdə peşlərdir, buduna pişirilən var. Hər şeydə 10 dənə çörək pişirilir. Ha, maşallah, maşallah. Bu da listlərdir. Allah bərəkət versin. Allah köməyiniz olsun. Allah hamımıza kömək olsun. Bəli, gəlirdim mən. Əlinə çörəyi daşıyırdım, özə doğuş bayansına verirdim də, çünki sənədlərim yox idi. Baxırdım tramvaya ki, görəsən mənim imkanım olar ki, tramvayda gedəcəm. Dedim, ilahi, mənə bir ev qismət elə, hər il sənin yolunda 7-8 ehsan verirsən. Allah verib, indi mən Allaha sözüm niyə durmur? Onun üçün da mənə, baxa, bugün pul, deyirlər ki, pulum var zapasda. Mən nə zapası, nedirəm zapası? Yəni, pulun çox olmağa problemdir. Nədir ki, mənə pul versin. Bircə bunu fikirləşəm ki, ilahi, 70 gündən sonra Qurban bayramdır. Mən onu padadat eləmək, onu layiqlə verməkdə mənə kömək eləm. Qalan şeylər, mənim bir balam var, o da həkimdir, vecmədir, xoşbəxt insandır, Allah onun hamının balasını xoşbəxt eləsin. Yəni, bugün bircə şey var. Bugün şəhərdəki alı təhsili insanların 80%-ni təhsil mən vermişəm. Onlar mənim ballarımdır. Onları atasan ası, mən istənilən evi, baba, ən baba, Lənkəran cəmatı, bu evə girim orada Lənkəran cəmatı. İstənilən kişini eləmədi, haqq, hüququ mən eləyə bilirəm. Çünki bu məhəbbəti qazanmaq çox çətindir. Çünki mənim tələblərim var ya orada. Onların, mən can qoymuşam ona, 3-4 ildir, 5 ildir, nə ol bilməyən uşaq, nə ol bilməyən uşaq, mən qalmışam, elməyət almışam. Bugün bax, Azərbaycandan 80% bazardadır. Bazar şeytanın çox olduğu yerdir. Biz ancaq o vaxt inkişaf edərik ki, biz elm adam olmalı. Biz o vaxt insan olacaq ki, elm adam olmalı. Elm başqa şeydir. Qalan şeylə boş söhbət deyə, pulun çoxluğu bəyəm insanlıqdır bəyəm. Deyir, gözəl söz var ya, Şeyx Sədini. Deyir, eşliyə yüklənsə bir neçə kitab. Nə alim olar o, nə də suxan var. Başı boşu, boş-pozlu o heyvan nə bilsin, dalında odunda yer kitab dəftər. Olsun da, adamlar var. İnsan, məsələn, burada Fərman müəllim vardı, Allah rəhmət eləsin, həkim idi, professor, doktor. Onun bir telefonu vardı, ən sağ telefon. Qutqasının yaxası bağlanmırdı. Amma birbaşa Nikola Azarova zəng edirdi başnazirə. Niyə? Çünki insanın daxili var. İnsan nə vaxt baxalı maşın alır, nə vaxt üstünə duxu vurur, nə vaxt baxalı kostüm alır, içi olmayanda. Deyir, heç olmasa maşınıma görə mənə adam saysınlar. Hörmət eləsinlər. Bəli, bu da işimiz. Haqq yolunda həmişə yaşırışıqdır. O yoldan çıxdın var, o səni bədbəxtliyə aparır. Bax, bir var ləzzət, bir var huzur. Ləzzət alırsan, məsələn, təzə maşın alırsan, təzə ev alırsan, bir gün, iki gün ləzzət verir. O heyvanı istərdir, ona deyirlər dopamin, beyni, aşağı beyni. Bir də var, huzur bulursan, gəlsən balinistəyə. Məsələn, məclis verindən sonra mən 10 gün özümdə huzur bulurum ki, şükür Allaha borcumu yerə yetirdim ilah. Bu huzur bulursun. Bunu da adam özünü cavanlaşdırır. Amma o yol tutdun ki, var ha, o əhir yola. O yol adam mütləq uçurum apar, mütləq. Bax, hər tələbəm kimi qoza etmişim. Ağaclar da. İnusta yürən yüksək tələbələrim üçün bunlar mənə kimsə. 28 dənə qoz ağacdır. Bunlar mənim bağımda var, hər tələbələrim üçün bax, maşallah. O yüksək tələbə, o yüksək vəzifə gedəndirsə, onlar üçün qoz əkir. Heç olmasa axtarırlar sizi o tələbələr. Yox, məni Allah axtarsın. Yox, Allah axtarsın. Bu məclisdə görsən məclisdə, sən onlar qulluq edirsən, o bələ. Hə, cavan uşaqlar. Hə, cavan uşaqlar, yaxşılar da var. Gəl, bax, mənim marağım yerim, bax. Mən dincələn yerimdir bir də bu. Bura bu kanaldır. Sudur gəlir, bax, maraqlıdır. Su. Suda görsən insanın başı ağrıyanda, sudun yanında dayanırsan, adam özü dincəlir.
özün bir de soğuk duş kabul eləyirsin. Niye? Çünkü suda palajitelin zaryadır. Müsbət enerji. Hə, müsbət enerji var. Mən xəstə uşaqlar gətirəndə deyirəm ki, diyan burada. Görsən, suda su qəribədir. Suda su Allahın nimətidir. Sudan söhbət düşdü. Donetskda su problemi var. Yox, bu problem süni yaradılmış problemdir. Hə, inşallah həll olar. Allahın köməyində. İnsan çətinlik olmasa, bu millət, bu cəmaat, Donetsk, onun bundan qabaq yolundan çıxmışdır. Allah da tanımır. Allah bunun bəlanı yetirir ki, heç olsun məni xatırlayır. Yəni bəla... Mənim, xayiş edirəm. Keçən zəvvə biraz tənqid eləmişsiniz, onu qoymuşam YouTube'a. Neçə insan zəng eləyib ki, siz Donetskda cəmaatını... Orada tənqid eləmişsiniz. Dedim, valla müəllim Orustanlar barəsində danışır. Bəli. Sizə aid deyil, ümumi həqiqətən fakt eləmişsiniz. İçin mən qarşı. Mən özüm də oruç yollarda oluram, çəkilişlərdə, bütün günü yollardayım, oruç tutmuram. Amma iftar məclislərinə dəvət edirlər, üzdən keçmirəm, gəlirəm. Bəli, bəli. Dedim, elə o müəllim mənə də aid deyirdi onu. Bəzi adamlar elə başa düşürlər ki, siz Donetskda yaşayanları tənqid eləmişsiniz. Yox, bir şey var, məsələn, Ramazan bir şansıydı, bir aksiyaydı, Allahın aksiyası. Biz Allahın aksiyasından istifadə edə bilmədik. Yəni əlimizdən gəldi, o tür şans əlimizdən çıxdı. Bugün baxın da deyir ki, bomba qoyuyor da bomba. Deyir ki, bomba emmə düşməsin. Bombadan qorxma lazım deyil, bombanın sahibindən qorxma lazım. Allahdan qorxma lazım. Deyirlər ki, bombanın gözü var bəyəm, elə var ki. Müsbət zaryad yarat evində, azon qat yarat, vallahi oraya heç bir bomba düşmür.